Gün gözü açılmamış biz yine Qatar stansiyasına gidirik. Çünkü bugün Napoli ve Qarabağın oyunu var. Bizim ise 7 saatlik Qatar səfərimiz var. Hey! Ve qar yağır. Welcome on board Italo 8953 from Busan to Roma Termini. Səsdən də eşidildiyi kimi biz Qatardayıq və Qatar artıq yola çıxdı həmin bu saniyə. Mən və mikrofonum bütün dünyaya qarşı. Aytaç xanım, salam deyin izləyicilərimizə. Hələ olmayan izləyicilərimizə. Biz səhər oyandıq ki, qar yağır. Dedi ki, bu yəni bir işarədir. Mütləq şəkildə nəsə gözəl şey bizi gözləyir Napolidə. Yes. Bu bir işarətdir və biz də bunu dəyərləndirəcəyik. İndi özümüzə kafe və kruasan aldıq. Səhər yeməyimizi yeyəcəyik. Baxaq görək nə edirik 7 saat Qatarda. Mən yəqin ki video editləyəcəm. Və məni cac eləyən baxışlar altında Qatarda vlog çəkirəm. İzləmədə qalın. Pankeklər eləmişəm, bananlı. Aytaç pankeklərimi bəyəndim. Dedi yumuşaqdır. Videonu editləyib bitirdim. Amma xoş xəbər olduq. Xəbər saytlarında yazıblar ki, Napoli oyunu təxirə salına bilərmiş hava şəraitinə görə ki, çox yaxşı yağır və ola bilsin ildırımlı falan leysan olsun. Amma biz tanışımıza yazdıq. O dedi ki, boş söhbətdir, oyun olacaq. Ümid edirik oyun olar çünki ümid edirik oyun olar çünki o qədər pul xərcləmişik. Yəni 7 saat Qatarla gedirik Napoliyə. Saat 6-dan durmuşuq. 6-dan da durmuşuq, daha tez. 2 gün orada qalacağıq. Yəni nə deməkdir? Cəmaət başqa ölkədən gəlir bu futbola baxmaq üçün. Cəmaət viza alıb gəlir Azərbaycandan ki, o futbola baxsın. Necə olacaq? Ümid edirik olmaz. Yazıblar ki, bizim Qarabağ oyunu qrupumuz var. Oraya yazıblar ki, hava şəraiti ilə bağlı yayılan söz-söhbət hamısı şayədir. Ona görə show must go on. Demək istəyirdim ki, bu vlog əslində 2 günlük vlog olacaq. Çünki axşamki maçdan sonra biz bir gündə qalmağa qərar vermişik və Napolinin özünü gəzəcəyik. Çünki çox tarixi bir yerdir. Görüləcək çox yeri var ona görə. Artıq qatarımızın çatmağına hardasa 25 dəqiqə falan var. Roma Terminiyə çatacaq. 1 saat orada gözləyəcəyik digər qatara minmək üçün. Yəqin ki, atışdırmağa bir şey alıb yeri çünki bu bizə heç bəs eləmədi. Bütün yolu mədəmiz sıyrılıbdı. Yəni aldıq da Aytaç. Nəysə, Aytaç'a demişdim ki, mən pankeklərim var, bəsdir. Dedi ki, yox da kruasan alaq, heç olmasa yeyək. Dedim, yaxşı. Kruasan da yedik, pankeklər də qutardıq. Hələ də acıq. Yəni, niyə belə oldu, bilmirəm. Telefonum əlimdədir. Özüm də Napoli'dəyim. Napoli'yə gəlib çatdıq. Hamının cac eləyən baxışlarıyla bu vlogu çəkməyə davam edirəm. İzləmədə qalın. Qalacağımız otelə gedirik. Çantamızı və s. qoyaq. Rahat-rahat balaca sumka ilə şəhərə çıxaq. Çünki stadiona getməzdən əvvəl bütün Azərbaycanlılar bir dənə böyük square-də birləşəcək. Yəni görüşəcək. Amma birlikdə gedəcək. Çünki təhlükəlidir. Özdən Napoli tərəfdaşını qeydə alsaq, onlar biraz daha emosionaldılar. Hətta bizə deyilib ki, centerdə heç kim bayraqlarla və s. gəzməsin. Və qaydanda da hamımız birlikdə qaydacağıq. Napoli tərəfdaşı stadionu tərk eləyəndən sonra biz ancaq çıxacağıq. Maraqlı gün bizi gözləyir. Hava yağışlıdır. Yes, let's see.
pis gündə bir yerdir. Qatar stansiyasının yaxınlıqdan bir yer tapmışdıq, amma kaş buranı tutmazdıq. Saçım, başım nə gündə. Zontikim az qala sındırdı. Aytaç məncə onu bu şeylədi, özünü çəkirdi həmin momenti. Dedim, mən də çəki vloguma lazımdır. Mən buranın aurasını bəyənmədim. Deməli, otağa gəlib çatmışıq. Otağa gəlib çatana kimi hər şey çox pis idi. Amma otağın içində hər şey yaxşıdır. Türkan bizim Venesiyadan gələn izləyici. Deməz. Yes, otaq belə, bir dənə böyük kravat var, bir dənə raskladuşka. Kafe aparatımız da var. Mən kafe içməyən bir insan olaraq mənim üçün bir fərq yaratmadı. Bəlkə çıxarım elə qoyum. Sudan da qoyulsun. Yedirik yeməyə və yanlış. Raincoat'lar aldık. We are ready to go. Buraya Centro Historico'dur. Amma heç əsər əlaməti yoxdur hal-hazırda. Yağışdan heç şəhərə baxmaq olmur. Dəhşət. Sorbilla buranın ən məşhur pizzeriyalarından biridir. Mən Romada olanda yemişdim, çox dadlı olurlar və xəmiri falan nazik olur. Yəni Napoleon pizza ilə olur həmişə. İndi Türkan dedi ki, buranın pizza frittası, qızardılmış pizzası çox dadlıdır. İndi onu try eləyəcəyik hamımız. Bu saat su içindəyəm. Napolini gözümü açıb görə bilmədim. Belə gəlmişəm. Napoli'ye son yeni ile gelmiştim 4 yıl evvel ve o kadar istiydi ki hava. Mən bir Yani səfər o kadar nazik giymiştim ama bugün Amma hər şey hayal durumu bizim için. Ama yani modumuz yüksek. Bizim burada Olsun. olma sebebimiz seyahat değil. Biz buraya gelmiştik Karabağ'da senemeye. Bəli. Hamı üstünü geyinir, çıxmağa hazırlaşır. Burada bir dənə çox tatlış bir qızla tanış olduq, İtalyan. Bizim friendshipimizi çox bəyənmiş. Kənardan bizə belə xəyalpərəst baxırdı. Bir en sevdiğim şey kız kıza tripti. Böyle bir yere gitmek. Burada görsənir kəndisi. İndi gedirik başqa uşaqlarla görüşüb bir şeylər danışmağa, söhbət eləməyə. Qərar verməmişik hələ. Onu da qərar verək. Yes, amma bura çox gözəldir. Bu restoranı çox bəyəndik. Geri bundan alardı. Azərbaycan sayağı. Sana bizim bu bildiğimiz çeksizler. Metrodayız. Gedirik stadyona. Clickbait. Polis bizi aparır. Polis bizi aparır. Avtobusla gəlmişik stadyona. Deməli, polis sıfıra başladı elədi. Hazırıq.
Destekçiler olarak buradaydık. Tarih yazdık ama ne tarihi? 2-0. Arkadan gelir Şami. Napoli tripimizin ikinci gününe hoş gelmişsiniz. Qarabağ dünən uduzandan sonra biraz qanqaraçılıq oldu. Birinci gol vurulandan sonra bizim tərəf sükuta uğradı. Ama yenə də ümidimizi itirmədik. Dedik ki, heç nə olmaz. Bir dənə də biz vurarıq. Qızışdırmaya çalışdıq komandanı. Ama bir de ne görsek. Bir de ne görsək. Üstündən 5 dəqiqə keçdi ya keçmədi. Artıq bilmirəm o İşte o ərəfədə. birisi kapı gitmedi. Top qəribə bir şəkildə yenə bizim qapıya girdi. Da hamı başa düşdü. Ümidləri Biz jetrop söndüyü ulaşıp nöqtədəyik. Hamı belə çöktü, oturdu yerinə. Neyse və devam elədi. 20 dəqiqə qalmışdı düzdür, amma 2 goldan sonra ya 2 dənə gol gəlməliydi. Ama bizimkiler de çok uğraşmadılar gol vurmak için. Yox, uğraşdılar bayağı. Bir tane kapıcı uğraştı. Qapıçı düzdür. Gelirdiler kapıya. Orada da dururdular prosto. Kohalski. Kohalski yazıq neyləsin? Birinci goldan sonra özünü Hamı yazık ki şeydi Napoli ve Kohalski. Konkret Qarabağ. belə bir gün yaşandı. Gollar vurulandan sonra ruhumuz bəslənmədiyi üçün uşaqlarla birlikdə açıq bir yer tapdıq. Getdik orada yemək yedik. Hardasa saat 3-də 4-də işləmiş yatmışıq. İndi də saat 9-da durmuşduq. Ona qalıbdı. Make-up eləyib. Onlar durmak istemirdilər. Ben zorla durguzmuşam yani. Düşünün, Napoli gelip yatırlar. 3-də yatmışıq. Ondan əvvəl də Qatarda yatmamışıq. Olsun. 5 saat. Tabii ki yatarım. Tabii gidip yatarım. Gidip işleyeceğim. Neyse. Kofeni hiç sevmeyen birisi olarak bu günlerin karar verdim ki buraya kadar geldik. Yani bu kadar saat yatmamışam. Bence ihtiyacım olacak diye düşünüyorum. Tam bir influencer ışığı değil sizce de. Hatta renk tonu da değişir. I love it. Cheers. Kafemizin çay. Bunu nece içirsiniz? 72 avro falan tesadüflenmiştiler adam baktı. 4 güne. Aha. 4 güne Napoli'de sadece 72 avro harclama ne demekti? Saçımı asla vurmayacak olan o Dyson. Ay yardım oldu senden. Vurdu da. Neyse. Türkan tam bir make-up ustası kimi contouring, concealer hamısı var. Bütün make-up tutorlarını gördüğüm bütün şeyler şu an tebrik ederim.
Çox professional. Buradan 3 nöqtə qoyub, 3 kimi eləyib, belə lifting effekti verir və çox doğrudur. Çox xoşuma gəlmir. Üzün də artır yuxarı belə. Üzümün belə, bir şey göstərir. İndi mən də onu elədim. Həm də concealerlə də xəttləri verirəm. Mən lazerə bıraxmışam. Dyson'dan eləməyə çalışdım buruqlarım. Hiss edirəm ki 5 dəqiqə açılacaq. Al da burada, brown. Bazar olması. Sənləri Centro Historikaya gəlmişdi, amma yaxşı çəkiliş eləyə bilmədik. Çünki yağış yağırdı, amma indi gün çıxıb deyə şəhəri normal gözdən görə bilirik çox şükür. Bu da bizim komanda. Güzel. Necə böyüdü. Bizi dimdikləyib eləməz ki. Güzel. Acdı. Geldi üstüne. Söhbət eləmək istəyir. Qorxutmayın. Elə uşaqlarla durmuşuq. Buralar çox belə şirindir. Tam Cənub İtaliyasıdır. Hiss olunur. İnsanlar çox şirinlər. İnsanlar çox səmimidirlər. İnanılmaz gülər üzdülər. Şimaldan sonra həqiqətən bu bir terapiyadır. Doğrudan da yəni kömək olmağa çalışırlar hər mövzuda. Hansı ki şimal tərəfdə insanlar daha soyuqdur. Və biz də İtaliyanın ən şimalından gəlirik. Düzənləri Maradona'nın illiymiş, ölüm il dönümü. Biz də özümüzü elə rahatladırıq ki, ona görə qol vurmadıq, onlara hörmət olsun deyə, hörmət əlamətidir deyə. İndi sentrdə olan ən önəmli yerləri gedirik gəzməyə, çünki tez qayıdacaq Türkan. Ondan sonra yəqin ki, davam edəcək, daha uzaq nöqtələrə gedib baş çəkəcək. Pompeiyə getmək istirdik, saat 4-də yağış göstərir. Bu günləri yəni çox güman alınmayacaq. Belə. Bura getdik. Gedir hamı durur, bir dənə böyük. Bura getməliyik. Duomoya getməmişik məncə. Bura heç birinə getməmişik. San Severo'ya gedək, amma Spanish Quarter buralardır məncə. birinə Centro Historica buradır. biberləri ona görə çəkirdim ki, almaq istəyərdim biber, qırmızı biberlərin olduğu bitkini. Və burada belə bir inanc var ki, biberli boyunbaqlar və ya biberli bilərziklər satırlar və o lucky charm kimi bir şeydir də, ya sevgi gətirir, ya nə bilim şans gətirir və sən onu özünə ala bilmərsən, sənə hədiyyə eləməlidirlər onu. Yaydan bəri düşünürəm ki, hardan almaq olar. Burada Napoli onun yəni birthplace-idir. İndi gedirik Santa Chiara'ya. Çoxlu, bol-bol şəkillər, videolar çəkirik. Buranın küçələri çox estetikdir. Çox belə köhnə vibe'dadır, tarixidir. Ona görə şəkillər də gözəl alınır. Gəldik, çatdıq Santa Chiara'ya. Görək necə bir yerdir. Aytaçla şəkil çəkdirdik burada. Havanın nəmişliyinə baxmayaraq, məncə saçım yaxşı qalıb. Deyəsən, mən yaxın vaxtda Dyson alacağım. Şəhəri azca bəzəyiblər.
Yeni ilə görə, Christmas'a görə. Amma heç Christmas havası yoxdur. Maradona'nın monumentini axtarırıq. Səhərdən o qədər gəzmişik ki, buranın bir suyu İstanbul'u oxşatdım. Taksim'e oxşuyurdu bir küçəsi. Bütün küçələr Maradona ilə doludur. Bu küncdə Maradona'nın ya grafitisi var, ya şəkli var. Hər şey Maradona'ya aiddir. Pizzalarımız geldi. Serpilmişler yarım istedim. Bu kaba çok yandı. Bu da kırmızı ve sarı pomidorlardan. Geldik buranın qalereyasına. Mənim çolkam yenə öz sözünü deyir. Güclü yağış yağır və gəzmək çətindir. Napoliyə gələndə heç bunu təsəvvür eləməmişdim. Daha çox günəşli günlər olar deyə düşündüm. Düzdür, səhər və günorta azca günəş var idi. Sevinmişdik ki, hava yaxşı olacaq, amma yenə də. Şəhər kimi maraqlı şəhərdir, amma necə deyim, düşünürəm ki, Pompeya və s. getsəydi daha maraqlı olardı. Centro Historico'da çox bir şey yoxdur. Açıqcası Maradona'dan başqa önəmli bir hadisə yoxdur bu şəhərə aid kimi hiss edirəm. Pizzaları təbii ki yedik zaten. Pizza fritta, qızardılmış pizza yedik dünənləri. Yenə də desert var, dadmalı olduğumuz. Bugün bitmədən onu dadmaq istəyirik. Belə, indi də gəlmişik qalereyaya, elə bilirəm ki Milandayım. Çox oxşuyur. Gəldik bara, kofe içməyə. Mənim hər daim birdən-birə vloga girişim. Və üçümüz də ginseng zakaz verdik. Heç birimiz dadmamışıq ginsengi. Azərbaycanda nə idi? Zəncəfir. Zəncəfirli kofedir. Zəncəfil qəhvəsini yoxlayırıq. Aha. Mikrofonu alıram Nigarın əlindən və biz ilk dəfə tanış olmuşuq. Biz dünən axşam futbolu izlədik, tanış olduq və bugün gəldik, şəhəri gəzirik, alışveriş elədik biraz, yemək yedik və indi qəhvə içirik. Baxa görə necə olacaq? İzləmədə qalın. Dadına baxıb sizə deyəcəyik, dadlıdır yoxsa deyil. Rəngindən elə hiss eləyirəm ki, çox da qəhvəsi yoxdur içində. Ümid edirəm dadlı olar. Cheese edirik. I love it. Doğrudan kofeni heç sevmirəm. Mən həqiqətən də çay içən adamam və kofe iyisindən və s. zəhləm gedir. Amma bunu çox bəyəndim. Mən iyini də sevmirəm. Amma bu yəni heç kofe vibe vermirdi. Çox şirindir, çox dadlıdır. Bu yəni böyük boyda olsaydı, böyük sayızda olsaydı mən içərdim. Çox dadlıdır. İtaliyadakı qəhvə kültürü haqqında düşüncələriniz? İtalyanlar qəhvəni su əvəzi içir. Yəni səhər yeməyi əvəzinə kofe və siqaret, ya kofe və kruasan, cornetto, ya da ki kofe siqaret. Yemək yeyirlər, günorta yeməyi, otururlar espresso içirlər həzm eləmək üçün. Səhər axşam kofe ilə dolaşırlar. Amma indi içirəm. Yeməkdən Espresso mənim üçün zəhər deməkdir. Çox acıdır çünki. Mən amma xoşlayıram. Bir şey davamlı eləyəndə xoşlayırsan. Sən şöyle addict olmuşsun. Mən İtalyan olmuşum. İtalyan olmuş. Su içir. Rakı deyil, səhv başa düşməyin. Gəlin içkilərdən danışaq bugün, nə deyirsən? Spirtli yoxsa spirtsiz içkidən? İki spirtli içkilərdən ən bəyəndiyiniz içki. Soda spirtli. Adını deməyə utanıram. Four Star Martini. Necə içməmisən? Nədən? Şeydən passion fruit barı, onunla birlikdə
kokteyl hazırlayırlar. Çox qəşəngdir. Yanında prosecco'su da olur. Səni aparacağam bir gün içizdirməyə. Çox tatlıdır. Rakı değil mi? Rakı için. Bizdə orada Türk dostlarımız var. Arada belə qızlarla night eləyirik, rakı night. Mən çox xoşlayıram rakını. Rakı mənim ən çox tənqid elədiyim içkidir. Ona görə ki, rakı su qalmaqal düşür də orada. Sən niyə görə? Çünki rakı su qatırlar. Mənə rakı çox belə əcaib bir içki gəlir. Hərçənd rakı Balkan içkisidir. Serblər, digər Balkanlılar Rakiya adı ilə o Benim dostum deyil. nar şərabını çox sevirəm. Və gün o gün olsun ki, nar şərabını bütün dünya xalqları içsin, nə olduğunu anlasın. Nar şərabı bizdə marka var, hansısa deyə bilərik. Var. Sevil. Savalan. Welcome to Qəbələ. 2 dənə qəbəlinin arasında oturmuşam. O, sevgilim Gəncədə hazırlanır, o da qəşəngdir, razıyam. Razıyam. Yarı yarazda. Bütün yarazlara buradan salam göndəririk. Yarazlar bizim ən uğurlu toplumumuzdur. Orada ləzgi qarışığım da var. Mənim də 100%. Qəbələ olsa ləzgi qırptım. Gəncə qarşılığında var. Bam bam bam. Bam bam bam. İçkilərdən danışırdıq. Siz necə? Rakını mezə masasına görə sevirəm. Amma elə belə içki olaraq sevmirəm. Mən rakı specialist olaraq zarafadar bir iki dəfə rakı axşam eləmişəm. Amma rakını çox fərqi var. Əgər buzlu içirsən, yoxsa isti. İsti rakı həyatımda içdiyim ən iyrənc şeydir, isti rakı. Yəni biraz ilıq. Amma buzla içəndə elə bir tamam başqa içki olur. Bu çoxlu məzə olmalıdır. Bir dənə də Turkish mahnılar qoyursunuz, всё. İzmirdə rakı içmişdi və rakı məclisi var idi. Rakişə getmişdi. Yəni sırf o məclis üçün də. Və orada spesialna şeylər olur, qablar olur. Stəkanı soyuq saxlayır ki, rakı isinməsin. Özü yaydı da, yayda tez sinir axıb. Bir də ki, rakını sek içənlər var, yəni su qatmadan içənlər var və deyirlər ki, elə daha dadlı olur. Mənim dostum 2 il əvvəl Türkiyədən, İstanbuldan mənə rakı gətirmişdi. O rakı hələ də mətbəxdə olduğu yerdə dayanıb. Yox, içməmişəm, açmamışam ağzını. Elə də qalıb. Elə də qalıb. Rakıya olan qərəzim davam eləyir. Görüm nə vaxta kimi bu davam eləyəcək. Ən qəşəng içki qırmızı şərabdır. Faik Ağayev əgər o mahnı oxusa, onda razılaşaram bu fikirlə. Mən içki dadım çox dəyişib İtaliyaya gələndən sonra. Mən də əvvəl qırmızı şərab xoşlayırdım. Amma bura gələndən sonra Frizzante ağ şərab kəşf elədim. Belə qazdır, şərabdır. Amma çox qəşəngdir. Nə şərabı oldu? Çox yüngüldür. Frizzante, yəni qazlı deməkdir İtaliyada. Bunun Prosecco'dan fərqi nədir? Və yaxud da ki, kava. Prosecco oxşuyur. Oxşuyur, amma məncə daha qəşəngdir. Növbəti mövzumuz çay olsun. Hansı çayları içirsiniz? Qara çay. Qara çay. Bir də mint. Zəncəfil çay içirəm, çox qəşəngdir. Siz ikiniz də yanlış yoldasınız. Siz Mori çaylarını içməlisiniz. Try Mori. Mori. Mori Heç çayları eşitməmişəm. Yaponiyanın fermasından gəlir. Biz gətiririk onu və onu dünyaya satırıq. Reklamlar. Yapacaqsınız. Mən çox sevirəm Mori çaylarını. Mən bilmirəm heç Mori çayı nədirsə, pus reklam edirəm. Mori çayı. Təklif edirəm. Biz yavaşdan qalxaq buradan. Bizi qovmamış, biz özümüz çıxaq gedək. Çünki saat 5-in yarısıdır. Təşəkkürlər bizi izlədiyiniz üçün. Like düyməsini möhkəm sıxın. Subscribe düyməsini isə kuvaltla vurun. Çəkişlə vurun. Eşitdiniz. Boş talka xoş gəlmişdiniz. Özümüzə aperol aldıq. Bir dənə səhv elə burada. Bizə biber boyunbaqları takmışıq. Mən çox beğendim. Grazie. Aytaç endirim elətdirdim. 2 euro. Nənəm üçün getdiyim hər yerdən maqnit alıram. Buradan da belə bir şey almaq istədim. Burada biberlərdən başqa roka oxşar bir sayın var. Hansın ki, boyunbaqlarla birlikdə də satırlar. Bu da good luck deməkmiş. Bu limonçellalar.
Mən bundan almışdım. İtaliyanın xəritəsi formasındaydı və bildiyimiz sarıdan almışdım. Bunlar hamısı fərqli tamlardır. Biri pistakyoludur, biri limonludur, biri portağallıdır, biri kremalıdır. Küçük oy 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 oy. Deməli, bir dənə bilərzik aldım, 2 dənə postkard aldım. Amma postkardı üst-üstə elə qoymuşdum ki, sadəcə bir dənə postkard kimi görsənirdi və alanda məndən birinin pulunu çıxdı. Halbuki orada 2 dənə idi. Yəni sadəcə 1 evro qabağa düşmüşəm, amma yenə də. Bura aid bir şirniyyat var imiş. Novo di Compello. Novo di Compello. Bunu aldıq Aytaçla. İndi dadına baxacağıq. İçində krem olmalıdır bunlar. Bayaqki şirniyyat faciəsindən sonra o şirniyyatı yemədik, day atdıq. Napoliyan bir dostumuz dedi ki, əslində onun daha yaxşı bişirildiyi bir dənə yer var imiş. Amma Napolinin özündə çox nöqtədə satılmır o şirniyyat. Biz bayaqki cinsən keçdiyimiz barda soruşduq, bu şirniyyat yox idi. Nəysə, gələn səfər yenə try eləyərik. İndi vaxtımız yoxdur, çünki səhər tezdən yola çıxacağıq artıq. İndi də oturmağa bir dənə yer tapmışıq. Bar kimi bir yerdir, musiqi və s. var. İçərisi çox şirindir, belə cozy bir yerdir. İşıqlandırması falan fərqlidir. Özümüzə Campari ilə Aperol zakaz vermişik, oturmuşuq, dincəlirik. Deyiləcək çox söz var. Ömrümüzdən 2 il keçdi. 2 il sonra. Barzanaya çatdıq. Canım Barzanım. That was a disaster. O korkunç 2 gündən sonra. Barzanım. Napoliyə qış vaxtı getmiyor. Yəni Napolidə ildə 2 gün yağış yağır. Həmin o 2 günü biz Napolidə idik. Belə də bir şanslı insanlarıq. Videonu burada bağlayıram. Video sona çatdı. Happy ending olmadı. Happy ending olmadı. Ola bilər. Yəni həyatda hər şey baş verir. Bu bir təcrübə idi deyib. Videonu burada bağlayıram. İzlədiyiniz üçün təşəkkürlər. Bye.